Merya Mehra sevimli dad kanalıma hoş gəlmisiniz. Mən bugün çox gözəl bir maska resepti sizlərlə paylaşacağam. Yəni tökülən saçlar üçün və yaxud da nazik saçlar, seyrək saçlar üçün, gec uzanan saçlar üçün duroj maskasını hazırlayacağam. Bu maskadan mən özüm də 1 ildir istifadə edirəm və mənim də saçlarım çox dökülürdü, uzanmırdı demək olar ki, özüm də ölürəm saçdan ötəri. Və bu maskanı mənə məsləhət gördü iş yoldaşım. Ondan sonra istifadə etdim, çox xoşuma gəldi. Bunun üçün bizə lazım olacaq çörək pişirilən duroj, yəni maya, şəkər tozu, belə bir qab və qaşıqlar. Şəkər tozu bizə onun üçün lazımdır ki, maya, mayadan istifadə edərkən saç dibləri quruyur. Yəni, qurumasın deyə, kəpək qabıq qoymasın deyə biz şəkər tozundan istifadə edəcəyik. 2 xorək qaşığı duroj əlavə edirik. 1 2 Və 1 çay qaşığı da şəkər tozu. Əziz izləyicilər, yenə bir şey unutdum. Su da bizə lazım olacaq, yəni qaynamış su. Su çox soyuq olmalı deyilir və yaxud da çox qaynar olmalı deyil, ilıq su. Elə bil ki, suyunu çox tökməyin. Bizim maskamız elə olmalıdır ki, xama kimi olmalıdır, yəni simetan vəziyyətində. Nə çox sulu olmalı deyil, nə də ki, çox quru olmalı deyil. Mən həmişə göz gəlişi tökürəm, onun üçün də miqdarını sizə yaza bilməyəcəm, su nə qədər lazımdır. İlk öncə belə az-az tökürəm, bir xorək qaşığı töküb. Və yaxud da 2 xorək qaşığı töküb qatışdırıram. Baxmaqdan ötürü. Görün, yaxşıdır yoxsa yox. Sizə də belə etməyinizi məsləhət görərdim. Çünki dəqiq demək olmur nə qədər. Gördüyünüz kimi azdır. Belə çox da quru olmalı deyil. Deməli, 1 xorək qaşığı da yenidən əlavə edirəm. Artıq mən mayanı həll elədim. Göstərim necə olur. Görürsünüzmü, nə çox sulu deyil, nə də ki, quru deyil. Tam həll olundu içində. Hazırladığımız maskanı başınıza çəkirsiniz. Saçın özünə vurmamağı məsləhət görərdim. Ancaq saçın diblərinə istifadə edirsiniz hər bir tərəfinə. Ondan sonra belə bir cıvara ilə başınızı örtürsünüz. Üzərindən də qalın papaq taxırsınız. Mən bu papaqdan həmişə istifadə edirəm. Çox rahatdır. Və haradasa 30-40 dəqiqə bu maskanı başınızda saxlayırsınız. 30-40 dəqiqədən sonra yuyursunuz. Bu maskanı çox yox, həftədə 2 dəfə edə bilərsiniz. Sonradan görsəniz ki, tökülmənin qarşısını alıbdır, hər şey yaxşıdır, saçınız inkişaf eləyir. Ondan sonra da ayda 2 dəfə tətbiq etsəniz yetərlidir. Qabaq mən həftədə 2 dəfə istifadə edirdim. İndi isə saçım öz yolundadır, hər şey yaxşıdır. Ona görə də ayda 2 dəfə istifadə edirəm. Yəni 15 gündən bir. Elə bil 40 dəqiqədən sonra saçınızı ilıq suyla yuyub, istədiyiniz şampundan istifadə edə bilərsiniz. Soruşacaqsınız ki, durojun iyi qalır mı, ətri, qoxusu? Bəli, düzdür, biraz hiss olunur, amma nə eləmək olar? Lazımdır, əgər istəyirsinizsə saçınız tökülməsiniz, ona görə də necə deyərlər, gözəllik qurban tələb edir. Yəni, düzdür, örgəşəcəksiniz, ondan sonra deyəcəksiniz ki, yaxşı ki, bu Gülya bizə bu maskanı dedi. Belə, əzizləyicilər, mən sizi yeni bir mətbəx kanalı ilə də tanış eləmək istəyirəm. Dadmad kanalı. Çox gözəl təamlar paylaşır xarici mətbəxlərdən. Özündən də çox gözəl yeməklər yəni qoşur, hazırlayır. Və çox gözəldir. Hamısı da sınanmış reseplərdir. Dadmad kanalının linkini videomun açıqlama hissəsində yazacağam. O linkə daxil olaraq Dadmad kanalına nəzər gəzdirə bilərsiniz. Bəyənsəniz, abunə də ola bilərsiniz. Bugünlük bu qədər mənim əzizlərim. İzlədiyiniz üçün təşəkkür. Əgər videomu bəyəndinizsə, kanalıma abunə olmağı unutmayın. Sağ olun, salamat qalın. Yeni videolarımda görüşənə dək.